Hər 7-8 aydan bir, uzaqbaşı bir ildən bir, hansısa bir fitnə uydururlar, məni hansısa bir cinayət işinə mütləq dolaşdırmaq istəyirlər, ora qoşmaq istəyirlər. Dəfələrlə son illərdə belə cəhdlər olub. Nadaran hadisələrində məni bu işə süni şəkildə qoşmaq istədilər, böyük təbliğat kampaniyası apardılar, alınmadı. Sonra Fətulla Gülənlə bağlı işə qoşmaq istədilər, alınmadı. Sonra Gözəl Bayramlı, Əfqan Muxtarlı həbs olunanda Cuya Gürcüstan vasitəsilə burada hansısa deməli inqilab hazırlanışmış, o işə qoşmaq istədilər, alınmadı. Ən sonda Salih Rüstəmli və digərlərinin xalq cəbhəsinə köməyi ilə bağlı işə məni cəlb etmək istədilər, yenə də alınmadı. Heç əl çəkmirlər Tural bəy, bilirsiniz. Bunun hamısı nədən irəli gəlir? Siyasi rəqabətə hazır deyillər. Siyasi rəqabətə hazır deyirlər. Bizim qaldırdığımız problemlərə alternativ baxış ortaya qoya bilmirlər. Bizim verdiyimiz sualları cavablandırmaq iqtidarında deyirlər. Və bizimlə polemika apara bilmədiklərinə görə, ictimai rəydə bizə uduzduqlarına görə, onlar hesab edirlər ki, bax beləcə zorla, inzibati yollarla bizi sustura bilərlər. Amma belə mənim öz dostlarımın, partiyadakı sədr müavinlərinin təcrübəsi də göstərdi ki, heç bir halda, mən bu barədə əvvəllər də demişəm, həbs siyasi mübarizənin bitdiyi bir yer deyil. Sadəcə yeni bir formada, yeni bir məkandan davamı deməkdir. Ona görə də belə təxribatların olmağı məni narahat eləmir. Mən onlara hər zaman hazıram. Mən bu yola çıxanda, başqalarının demədikləri həqiqətləri dilimə gətirəndə, Azərbaycan hakimiyyətini öz fəaliyyətimizlə küncə sıxanda bilirəm ki, bunun fəsadları ola bilər. Bilirəm ki, bunların əsəbləri dözməyə bilər. Bilirəm ki, bunlar siyasi rəqabət qabiliyyətli adamlar deyirlər. Mütləq hansısa zora, hansısa represiyaya, hansısa inzibati gücə əl ata bilərlər. Amma bu bizim mövqeyimizi dəyişə bilməz. Azərbaycan hakimiyyəti çox narahatdır. Çünki ictimai rəyi uduzur. Ən önəmlisi budur. Azərbaycan hakimiyyəti çox narahatdır. Çünki ölkə əhalisinin mütləq əksəriyyəti artıq dəyişiklik istəyir. Və Azərbaycan hakimiyyətinin imkanı yoxdur. Məcbur olacaq ki, mitinglərin önü açılsın. Mitinglərin önü açılanda onlar gördülər ki, artıq növbəti mərhələdə biz 10 minlər, bəlkə də 100 minlər olacağıq. İndiyə qədər əgər bizim mən böyük mitingimiz 19 yanvar mitingidirsə, əminliklə deyirəm ki, bundan sonra olacaq mitinglərin ən kiçiyi 19 yanvar olacaq. Bax, bundan sonra Azərbaycanda keçiriləcək bütün mitinglər 19 yanvardan daha böyük, daha kütləvi, daha izdihamlı mitinglər olacaq. Və Azərbaycan hakimiyyəti ona görə qorxu içindədir. Prosesi durdurmaq üçün hər cür şərə hazırdır. Görün, cəmiyyətin dibində olan adamları çıxardıblar ortalığa. Hətta bu adamları belə, özünə hər cür alçalmağı rəva görən adamları belə xidmətə qəbul ediblər. Onların belə köməyinə möhtac qalıblar. Özünüz düşünün, təkcə baxın sosial şəbəkələrdə, hökumət televiziyalarında, görün İlham Əliyev təbliğatını kimlərin əli ilə, kimlərin dili ilə qurur. Görün Əli Kərimliyə qarşı kimləri qaldırıblar, kimləri danışdırırlar. Onda siz onların nə gündə olduqlarını görəcəksiniz. Bəli, özlərinin müəyyən mənada, baxmayaraq ki, milyardların üzərində əyləşiblər, milyardlara sərancam verirlər. Baxmayaraq ki, çox böyük hərbi gücə, polis gücünə, inzibati gücə malikdirlər. Amma xalq tərəfindən küncə sıxışdırılmış kimi hiss edirlər. İctimai rəy çox böyük qüvvə imiş və ictimai rəyin küncə sıxışdırdığı hakimiyyət indi son çarələrini araşdırır. Bütün bu işlərin hamısı o son çarələrdir. Onlar görürlər ki, Azərbaycan xalqı dəyişiklik arzusunda çox israrlıdır. Onlar görürlər ki, bu dəyişiklik arzusu Azərbaycanı bir gün o böyük xalq hərəkatı prosesinə aparacaq və onun qarşısını almaq üçün müxtəlif fitnələr düşünürlər. Bizdə ümumi məlumatlar var, detalları bilmirik. Amma ümumi məlumatlar var. Cəmil müəllim bu barədə yazıb, onun özü də əldə eləyib bu məlumatları. Növbəti təxribatlar gözlənilir. Mən hazıram. Azərbaycan cəmiyyətində bizə dəstək olan insanlar da, demokratik qüvvələr də hər cür təxribata hazır olmalıdırlar və heç bir təxribat cəhdi, heç bir təxribat haqqında məlumatlar bizə senzura tətbiq eləyə bilməməlidir, bilirsinizmi? Ola bilsin ki, mən istisna eləmirəm ki, bəlkə də bu məlumatlar ona görə sızıb gəlib bizə çatır ki, bəlkə biz bir balaca daha ehtiyatlı olmaq haqqında düşünək,
bəlkə hansısa oğurluqlar haqqında danışmayaq, bəlkə İlham Əliyevin şəxsən özündən məsuliyyət tələb eləməyək, başqaları kimi daha ümumi danışaq. Bəlkə də məqsəd budur. Amma mən bunu dönə-dönə bəyan eləmişəm. Heç bir təxribat cəhdi, heç bir yeni fitnə mənim ritorikamı dəyişməyəcək. Mən qanunları heç zaman pozmuram, qanundan kənar heç bir addım atmıram, amma qanun daxilində prinsipial olaraq müxalifətçilik vəzifəsini də vicdanla yerinə yetirmək fikrindəyəm. Onu imitasiya eləmək fikrində deyiləm. Müxalifətçiyəm, müxalifət partiyasından minlərlə insan məni sədri seçib, üzərimə düşən vəzifəni yerinə yetirəcəm. Hansı fitnəni düşünürlər, düşünsünlər, əminəm ki, o fitnələrin hamısı bumerang kimi özlərini vuracaq.